Salam əziz tamaşaçılar, xoş gördük sizləri. 14 TV və Global TV-nin birgə layihəsi olan olduğu kimi verilişində, ötən verilişimizdə yarıda qalmış bir mövzu ətrafında danışacağıq. Ötən verilişimizi izləmə imkanı olmayan tamaşaçılar üçün mövzunu qeyd edim ki, beyin yuma və bunun psixoloji texnologiyaları haqqında məlumat vermişdik. Bu məqamda qeyd etmək istəyərdim ki, verilişimizə sual ünvanlamaq istəyən tamaşaçılar, globaltv@gmail.com və yaxud da Global TV-nin Facebook səhifəsinə öz suallarını yaza bilərlər. Xoş gəlmişsiniz Rövşən Xoş gördük. Ötən verilişimizin davamı olaraq manipulyasiya haqqında giriş suallardan birini ünvanlamaq istəyərdim sizə. Qeyd etdik ki, manipulyasiyada insan düşüncəsinin dəyişməsində şəxsiyyətpərəstliyin belə deyək böyük rolu var. Çünki müəyyən sektorlarda, müəyyən qurum yaxud qruplarda, qruplaşmalarda başçının, rəhbərin fikirləri önə sürdür. Və bu şəxsiyyətpərəstlik kimi qələmə verilə bilərmi? Totalitarizm psixologiyasında şəxsiyyətpərəstlik anlayışı çox mühüm bir yer tutur və xarizmatik şəxsiyyətin yaradılması və bu şəxsiyyətin üstünlüklərinin təbliği, qeyri-adi qabiliyyət və bacarıqlarının göstərilməsi, şəxsiyyətin şişirdilməsi bu faktlarla bizlər tez-tez rastlaşırıq. Və bu sahədə olan araşdırma mənbələrə diqqət eləyəndə görürük ki, hamısı bu məsələyə çox diqqət çəkmişlər. Adətən proses necə baş verir? Hər hansı bir strukturun, hər hansı bir ideologiyanın, bir məktəbin təbii ki, əsas mehvəri orada hansı bir şəxsiyyətdir. Yəni, bütün hər bir şey o şəxsiyyətin ətrafında dövr edir. Bu şəxsiyyət istər hansı bir rejim olsun, istər hansı bir sektor olsun və yaxud da bir ideoloji bir məktəb olsun, fərq eləmir. Orada biz görürük, bunun bir təlimçisi var, bir rəhbəri var, bir bu işi idarə edən prosesdə bir şəxs var. Əvvəlcə o şəxsin təqdimatı baş verir və o şəxsin bəzi vaxt əvvəlki verilişdə biz mistik izahdan danışdıq. Mistik bir qüvvələr tərəfindən bu insanın fikirlərinin idarə olunduğu önə çəkilir. Bəzi vaxt bu şəxsin qeyri-adi, belə deyim, gizli fövqəl bəşəri bacarıqlarının olması önə çəkilir. Bəzi vaxt hər hansı bir peyğəmbərin və yaxud da bir hansı müqəddəs şəxsin bir varisi olduğu önə çəkilir. Allahın yer üzərində islah edən bir şəxs olduğu, necə ki biz orta əsrlərdə Roma papalarının özlərini bu cür insanlara təqdim etdiyini görürük ki, Roma papası Allahın yer üzərində olan canişinidir. Onların işlərini, ilahi işləri yer üzərində həyata keçirir. İsa Məsihin canişinidir. Bu cür təbirlər, xarizmatik şəxsiyyətin yaradılması və onun şişirdilməsi o qruplara böyük manipulyasiyalı bir təsir göstərir və nəticədə o şəxsin ətrafında bunlar sözsüz onun sözünə yəni təqlid eləyəcəklər və qəbul edəcəklər. Bir məsələni dediyim, bəzi vaxtı biz bu şeylərin də şahidi oluruq. Hansısa bu xarizmatik şəxsiyyəti tarixi bir fiqur olaraq da seçirlər. Məsələn, bu cərəyin yaranıb 15-ci əsrdə, ancaq 10-cu əsrdə yaşamış böyük bir müqəddəs bir şəxs var. Gözəl bir qəhrəman var. Özlərinə aid edirlər həmən şəxsə. Güya həmən şəxsin irsinin bunlar davamçılarıdır və onun məktəbini güya ki, yaşadırlar. İslam məzhəblərində də biz bunu görürük. Bəzi sufi təsəvvüf məktəblərində də görürük. Orta əsrlərdə yaranmış bəzi məzhəblərdə də bizlər görürük ki, özlərini nisbət verir. Məsələn, sufi təsəvvüf məktəbinin demək olar ki, hamısı özlərini öz mənəvi ataları olaraq bunlar göstərirlər Həzrət Əlini. Hansı ki, batil yoldadır inancları, səhvdə ancaq özlərini nisbət verirlər. Çünki zöhd və təqva simvolu olaraq, ədalət simvolu olaraq bütün məzhəblər Həzrət Əlini önə çəkirlər. Bu təsəvvür məktəblərini özlərini bağlayırlar Həzrət Əliyə. Təbii ki, öz mürşidlərinin, öz xocalarının Həzrət Əli ilə əlaqəli olduğunu, onun elminin varisi olduğunu bilən o üzvlər ona sözsüz tabi olacaqlar və onun təqdim elədiyi dəstur əməlləri sözsüz əməl eləyəcəklər. Roma papasına gəl bir orta əsrlərdəki təfəkkürlə yanaşaq da o dövrə aid. Orada orta əsr şəxsi bunu Allahın yerdə canişini görürsə, təbii ki, adi insan kimi buna yanaşmayacaqdır. Ona görə bu mövzu siz qeyd elədiyiniz kimi, nəticədə bu şəxsiyyət pərəstliyə gətirir. Bu xarizmatik şəxsiyyətin yaradılması. Bir var ki, o üstünlük şəxsin özündə süni var. Süni şəkildə yaradılması. Ancaq süni şəkildə yaradılma, yalancı iddialarla bunu şişirtmə və bəzəmə, təbii ki, son nəticəsi bunun şəxsiyyət pərəstliyidir. Fərqli yanaşma, belə deyək ki, nümayiş etdirdiniz, Rövşən müəllim. Bu yanaşmanı başqa bir nöqtədə tətbiq etmək olarmı? Məsələn, ilah tərəfindən seçilmiş şəxsiyyətlər, məsələn, elçilər,
peyğəmbərlər, yaxud peyğəmbər kimi məsum şəxslərə bu şəxsiyyət pərəstliyi tətbiq etmək olarmı? Bu metodu tətbiq etmək olarmı? Yəni onların sözlərinin tabi olmağı, yəni şəxsiyyət pərəstliyi bilmək olarmı ya yox? Şəxsiyyət pərəstliyi də bir mühüm faktordur, tamaşaçıların diqqətinə də çatdıraq. Şəxsiyyət pərəstliyi nədir? Adından görsəndiyi kimi burada hansısa bir şəxsiyyətin özünə bir pərəstiş və ona dəyər vermə önə çəkilir və şəxsiyyət pərəstiş sindromuna tutulmuş şəxsdə həmin şəxsin sözünü ilk mənbə kimi götürür. Artıq tənqid burada yoxdur. Artıq ikinci söz burada yoxdur. Sözsüz ona tabeçilikdir və bu məqamda o düzdür, düz deyil və bu şeylər artıq müzakirə olunmur. Haqdır, batildir, hansı yox, bunlar müzakirə olunmur. O sadəcə olaraq bunun üçün bir meyar var. Bu şəxs nə dedisə o söz mənim üçün höccətdir, dəlildir, mən bunu qəbul edəcəm. Ancaq hansı yoldadır bunlar araşdırılmır. İndi gələk müqəddəs şəxslərə, peyğəmbərlərə və peyğəmbərlərin canişinlərinə bu şəxslərdən danışaq. Bu mövzularda, hansı ki bunlar daha çox teoloji mövzulardır, dini mövzulardır, bu mövzularda şəxsiyyət pərəstlik onların sözlərinə tabi olmaq, şəxsiyyət pərəstlik hesab edilmir. Nə nöqtəyə nəzərdir? Çünki dedik ki, şəxsiyyət pərəstlik anlamında bu fenomendə haqq və batil məsələsi mühüm deyil. Bu düz dedi, bunun sözü mənim faydamadır, cəmiyyətin faydasına o mühüm deyil. Filan şəxs dedi, o qəbuldur. Mümkündür o şəxs bir-birinə zidd fikirlər desin. Məsələn, bu il bir söz desin, bir ildən sonra başqa söz desin. O da mühüm deyil. Əsas odur ki, bu şəxs bunu dedi. Ancaq biz dini təlimlərdə bunu görürük ki, peyğəmbərlər özlərini Allahın yerdəki bir nümayəndələri kimi təqdim edirlər. Bunlar Allahın seçilmiş bir bəndələrdir. Və bunların insanlara çatdırdığı fikirlər insanın öz xeyrinədir, cəmiyyətin öz xeyrinədir. Nəinki həmin şəxslərin öz fikirləri. Bu artıq şəxsiyyət pərəstliyidir. Çünki bunlar ilahi vəhyin daşıyıcıları olduqlarına görə Qurani-Kərim peyğəmbərləri nəzər təqdim edir, deyir. Bunlar özlərindən bir söz deməzlər. Və bunların dedikləri sözlər ancaq vəhidir. Vəhidən başqa bunlar sözlər. Yəni bunlar ilahi sözü, haqqın sözünü bizlərə çatdırarlar. Haqqın sözünü kim bizə çatdırsa, artıq o şəxsin sözünə tabi olmaq şəxsin özünə pərəstiş deyil. Yəni ilahi dinlərdə bu anlayış var. Allah pərəstlik, tohid inancı da buna qayıdır. Onlar pərəstiş edirlər Allaha. Peyğəmbərlərə ona görə dəyər, ehtiram verib müqəddəs bilirlər ki, bunlar Allah pərəstlik yolunda bunları Allah və özləri bəndə və belə deyək, xaliq və məxluq arasında bir vasitəçidirlər. Həqiqətdə yenə də pərəstiş yönəldi Allaha. İlahi pərəstiş oldu. Şəxsin pərəstişi, məxluqun pərəstişi burada olmadı. Və yaxud da bir kəs, bir səhabə və yaxud da peyğəmbərin hansısa haqq canişini bir hədisi bizlərə çatdırır, bir kəlamı, ilahi kəlamı insanlara çatdırır. İnsanlar o şəxsin sözünü qəbul edirlər. Bu son nəticədə peyğəmbərin sözünün qəbuludur. Peyğəmbərin sözünün qəbuludur Allahın sözü. Yəni mənbə olaraq hamısı gəlir, yenə də dayanır ilahi pərəstlikdə. Yəni burada artıq şəxsiyyət pərəstlikdən söhbət getmir. Bir məsələni də qeyd edim. Əgər bir sözlər insanın bir düsturlar İnsanın xeyrinədirsə, cəmiyyətin inkişafınadırsa, cəmiyyətin faydasınadırsa, o sözlərin qəbulu yenə də şəxsiyyət pərəstliyi hesab edilmir. Və bir nöqtəni də qeyd eləmək istəyirəm, bu mənim şəxsi fikrimdə şəxsən. Çünki şəxsiyyət pərəstlik kimi qələmə verdiyimizlər özlərindən süni olaraq sıfırdan bir şəxsiyyət formalaşdırırlar, bir xarizma formalaşdırırlar. Amma bizim indi sizin izah etdiyiniz Allah tərəfindən seçilmişlər, özlərindən ehtiyac duymurlar xarizma formalaşdırmağa, yaxud ona pərəstiş olunması üçün müəyyən şəraitlər yaranmasına. Düzdür, həmən mövzularda bizlər yenə də, məsələn, bizlər peyğəmbərləri müqəddəs bilirik. Düzdür, bu müqəddəslik hansısa şəxsiyyət pərəstin öz kumirinə ehtiram eləməsi və onu özü üçün bir müqəddəs bilməsindən tamamilə fərqlənir. Bir var süni yaradılma müqəddəsliyi, bir var müqəddəsliyi həqiqətən bu şəxsin özündədir. Kumirin müqəddəsliyi sadəcə olaraq süni və şişirdilmədir. Bu, hansı müqəddəs bir mənbə ilə rabitəsi yoxdur ki, o müqəddəslik mənbəsindən özü də müqəddəsliyi kəsb eləmiş olsun. Peyğəmbərlər əsl o haqqın mənbəyi ilə, o ilahi bir qaynaqla rabitələri olduğuna görə, məsum olduqlarına görə, haqqın yer üzərində ən gözəl bir nümayiş etdir, təzahürü olduqlarına görə, mizan və ölçü olduqları, haqq və batilin meyarı olduqlarına görə müqəddəslik kəsb eləyiblər. Bu müqəddəslik təbii ki, onların zatı xüsusiyyəti deyil, bunu Allahla rabitə nəticəsində əldə eləyiblər. Ancaq kumirlər də hansı
dünyəvi bir qruplaşmalarda sonradan olan yaranma. Şəxsiyyət pərəsliyidə bizlər bunu görürük ki, bu süni şişirdilmə və yalandan yaradılma bir üstünlüklərdir. Rəşad müəllimimizin bu məqamında tamaşaçı sualına yer vermək istəyərdim. Düzdür, adını qeyd etməyib tamaşaçımız və xahiş edəcəkdim bizə sual ünvanlayan tamaşaçılar öz adlarını da qeyd etsinlər ki, verilişimizdə səsləndirək və dəqiqləşdirmək üçün daha rahat olsun. globaltv@gmail.com və yaxud da Global TV-nin Facebook səhifəsində suallarınızı ünvanlaya bilərsiniz, necə ki bizim tamaşaçımız ünvanlayıb. Sual belədir, Rəşad müəllim. Din alimlərinin sözlərinə qulaq asmaq, onları dinləmək, göstərişlərinə əməl etmək şəxsiyyətpərəslik hesab edilirmi? Çox dəqiq və tam. Burada biz iki yanaşma şahidi oluruq. Birinci yanaşma bundan ibarətdir. Hansısa bir din alimi fikirlərini öz fikri kimi təqdim eləmir. Bu fikri əsaslandırır hansısa bir qaynağa, bir mənbəyə. Ya hədisləri əsaslandırır, ya da ki, Allahın kitabını əsaslandırır. Düzdür? Və hər bir fikrini o qaynaqdan istinbat elədiyini, gətirdiyi əsasında insanlara bir fikir deyir. Bu yanaşmada həmən alimin fikri ilahi mənbəyə əsaslandığına görə mötəbərdir və dəyərlidir, insan o fikri qəbul eləyir. Həmsinin birinci yanaşmada bizlər bir məsələndə şahidi oluruq. Alim öz fikrini bəyan eləyəndə bəzi fikirlər var ki, bunlar ideoloji fikirlərdir, etiqadi fikirlərdir. Etiqadi fikirlər mövzusunu da təqlid yoxdur təbii ki. İnanca və düşüncəyə aid olan fikirlərdə insan öz ağlını da işlətməlidir və mövzulara həqiqətən öz ağıl süzgəcindən keçirib yanaşmalıdır. Əhkam mövzuları var, bunlar təqlidi mövzulardır. O mövzularda da insan öz təqlid elədiyi alimin seçilmə düsturları var, hansı meyarlarla seçilir. Yəni, hər adama alim deyib ətəyindən yapışmaq da düzgün deyil. Çünki bunun o meyarları var, o alimin müəyyən olunması. Bu birinci yanaşmadır. Əgər burada meyar düzgün olsa, hansı sahədə onun sözünə tabi olur, təqlid eləyir, alimin seçmə şəraitləri, bunlara riayət eləsə, bunun əsasında insan əməl etsə, təbii ki, bu alimin sözü yenə də ilahi bir qaynağa söykəndiyinə görə bu şəxsiyyət pərəsliyə gətirmir. Bir də ki, həmən şəxsi yersiz bir məqamda insan əgər otuzdurmur, birinci yanaşmadadır. Yəni o alim hansı bir məqamda, hansı dərəcədədirsə, o cür baxır. Buna bir müqəddəs bir sima ilə baxmır, buna məsum bir şəxs kimi baxmır, eyni peyğəmbər statusu ilə baxmır. Çünki bizlər bir çox cərəyanlarda görürük, bunu xristiyan dininin bəzi cərəyanlarında biz görürük, katolik dinində biz bunu bir çox hallarda bəzi vaxtı müşahidə edirik ki, Roma papasına bunlar onun sözünü eyni peyğəmbərin sözü kimi baxırdılar, eyni ilahi bir kəlam kimi baxırdılar. Etdiyi bir hərəkət deyirlər, bu artıq müzakirə olunmaz, eyni haqdır əməllərinə bu cür baxırlar. Əgər alimlərə bu cür yanaşılmırsa, bu birinci baxışdır, bu cür baxılmırsa və bu cür baxılmamaq o demək deyil ki, ehtiram eləməyəsən. Birdən adamda belə bir fikir yaranar ki, yaxşı mənim kimi adi bir insandırsa, onunla yəni danışığında heç bir orada elə bir ki, bu mərhələ var da, subordinasiya, o qaydaları riayət eləməyəm. Xeyr, bu cür də deyil. Çünki bu alim olduğuna görə dinin özü ona bir ehtiram verib, bu insanlara ehtiram olunmalıdır. Yəni bu anlayışları bir-birinlə insanlar, tamaşaçılar səhv salmasınlar. Bu birinci yanaşmadır. İkinci yanaşmada artıq insan həmən alimin özünə fikrin nə cür olursa olsun mühüm deyil. Əsas o alimin deməyidir. Yəni, haqq deyir, səhv deyir, bunun üçün mühüm deyil. Əgər səhərsi günü məlum olsa ki, alim fikrində səhv edib, yenə də bu onun üçün mühüm deyil. Bu onu yenə də düz biləcək. Çünki əsas köklənmə nəyədir? Bu şəxsin sözü mühümdür. Birinci yanaşmada bu cürdür. Bu şəxs haqqı deyir, haqqla mənim aramda bir vasitəçidir deyinə dəyər verirəm və sözünə qulaq asıram. İkinci yanaşmada biz bunu görmürük. İkinci yanaşmada vasitə təfəkkürünü biz görmürük. Mənbə təfəkkürünü görürük. Yəni, ikinci yanaşma bir mənbə kimi baxır. Bu alim nə desə, dinə ziddi, haqqa ziddi, ağla ziddi, bunun üçün mühüm deyil. Zid hərəkətlər elədi, yenə də mühüm deyil. Əmindir ki, səhv eləyib, yenə də mühüm deyil. Şəxsin özü və dediyi davranışları bunun üçün mühümdür. Bir, İkinci, şəxsi ilahiləşdirməni biz görürük ikinci yanaşmada. Artıq bunlar qaldırılır müqəddəs şəxslərin, məsum şəxslərin dərəcəsinə. Məsum şəxsin dərəcəsinə qaldırılmış insana nisbətdə insan artıq tamam başqa bir təfəkkürdə yanaşmada olacaqdır. Bu ikinci yanaşma. Əgər ikinci yanaşma
varsa, təbii ki, bu şəxsiyyət pərəsliyidir. Alimlərin sözlərinə fərq eləmir, hansısa bir filosof ola bilər, qərb filosofunun sözlərinə ola bilər, hansısa dini alimin sözlərinə ola bilər, cəmiyyətdə nüfuzlu olan hansısa şəxsin sözlərinə ola bilər. Əgər biz ikinci yanaşma kimi baxırıqsa, bizim üçün yenə deyirəm, sırf bu şəxsin özü mühümdür, sözü mühümdür, haqq olub-olmamağı mühüm deyilsə, təbii ki, bu şəxsiyyət pərəstdir. Burada bir məqam var, o məqamı da istəyirəm diqqətinizə çatdırım. Bax, biz hansısa şəxsiyyət pərəst olan bir cəmiyyətə və yaxud da şəxsə gedib desək ki, bu iki yanaşmanı ona təqdim eləsək, desək bu iki yanaşmadan hansı düzdür? Bu deyəcək birinci, düzdür. Şəxsiyyət pərəstin, bu çox mühüm bir nöqtədir. Şəxsiyyət pərəstin özü belə özünün şəxsiyyət pərəst olduğunu qəbul eləmir, şəxsiyyət pərəstliyi pis bilir. Bax, bu kəlmənin özü səhv olmağı elə bunun içindədir. Bax, şəxsiyyət pərəstliyi heç kəs bəyənmir. Zülmü bəyənmədiyimiz kimi. Zalim özü zülm edir, özü zülmkar bilmir ki. Özünü ədalətin bərqərar edən bir şəxs bilir. Hansı zalim öz etdiyi işi deyir ki, mən zalimam və zülmkaram. Onun özü də zülm kəlməsindən xoşu gəlmir. Şəxsiyyət pərəstlik, bax, bu anlayış insanlar tərəfindən mənfur və məqbul olmayan anlayış kimi qəbul olunur. Maraqlı olan tendensiya burdadır ki, İnsan bu şeyi səhv, o şəxsiyyət pərəst, bunu səhv bilə-bilə əməldə şəxsiyyət pərəstlik edir. Ən çox cəmiyyətdə şəxsiyyət pərəstlik əməli şəxsiyyət pərəstlikdir. Sözdə ləfsi şəxsiyyət pərəstlik deyil. Çünki ləfsdə hamı deyir ki, şəxsiyyət pərəstlik pisdir. Yaxşı, əməldə şəxsiyyət pərəstliyi biz necə müəyyən edək? Bu əsas dərd budur, bu əsas mühüm olan budur. Ki necə bilək ki, bu insan... Çünki sözdə soruşsan deyəcək, mən şəxsiyyət pərəst deyiləm. Mən haqq pərəstəm, Allah pərəstəm. Ancaq şəxsiyyət pərəst deyiləm, məxluq pərəst deyiləm. Özüm kimi məxluqa mən sitayiş eləmərəm. Əməldə bu insanlar baxıb görürük ki, ikinci formalı o dediyimiz yanaşma var. O cür yaşayırlar. Sözdə deyirlər məsələn də, filan kəs, filan kumirim, filan alim, filan filosof, filan məsələn hansısa bir rəhbər. Bu mənim kimi adi insandır. Məsum deyil, səhv eləyə bilər. Ancaq əməldə onun sözlərini, məsumun sözlərini qəbul etdiyi kimi qəbul edir. Cürətin var, nəsə bu adi bir şəxs, hansısa qərb bir filosofuna sən bir yanlış bir söz deyəsən və yaxud hansısa bir, belə deyək də, bir din alimi olsun, onun fikrinə mədəni surətdə bir tənqidi yanaşasan, o dəqiqə səni ilə artıq tamam Peyğəmbərə sən təhqir etdiyin kimi müamilə edəcəklər. Bu müamilə etmək, əməldə bu cür rəftar onu göstərir ki, bu insan şəxsiyyət pərəstlik sindromuna düçar olub. Bu sindromu bizlər fəlsəfə öyrənən əqli məktəblərin nümayəndələri, dini sektalar, qeyri-dini sektalar, müxtəlif dinlər istər buddistlər olsun, istər xristianlar olsun, istər müsəlmanlar olsun, hamısında bu şəxsiyyət pərəstlik sindromunu bizlər görürük. Böyük bir dərddir. Millət tanımır, rəng tanımır, coğrafiya bilmir. Hər yerdə bu şəxsiyyət pərəstliyi bizlər görürük. Siyasi xadimlərə nisbətdə yönələdə bilər, ictimai xadimlərə də. Ailədə də ola bilər. Bəzi vaxtı ailədə şəxsiyyət pərəstliyi görürük ki, övladlar öz atalarının və yaxud da babalarının, qövmünün, nəsilinin başçısına bir müqəddəs şəxs kimi baxırlar. Dediyi söz qanundur. Quran-ı Kərimdə bizlər bunun şahidi oluruq. Peyğəmbərlərin ən böyük qarşılaşdığı bəlalardan biri də cəmiyyətdə olan bəlalardan biri də şəxsiyyət pərəstliyidir. Qövmə gəlib onları deyəndə haqqa gəlin, doğru yox. Onlar nə deyərdilər? Bizlər atalarımızı, babalarımızı bu yolda görmüşük. Bunlar şəxsiyyət pərəstliyinin ən nümunəsidir. Onda cavab nədir? Bəlkə onlar düz yolda olmayıblarsa onda necə? Onlar bu mövzuya girmirlər, ata-babalarım səhv yolda olub. Bunlar onu pərəstiş eləyirlər, haqla rabitəsinə diqqət eləmirlər. Nə dedi mənim üçün odur. Ancaq Quran nə cür yanaşır peyğəmbərlər gələndə? Əsas peyğəmbərlərin cəmiyyətdə qarşılaşdığı problemlər buydu. O bariyerləri birinci keçmək lazım idi. Təfəkkürdə olan şəxsiyyət pərəstlik, əməldə olan onlar demirlər ki, biz babalarımıza pərəstiş edirik. Onlar deyirdilər, biz babalarımızı bu yolda görmüşük, yəni haqq yol elə bu yoldur. Əməldə şəxsiyyət pərəstlik eləyirlər. Quran deyir ki, onlar bəlkə səhv yoldadır. Eyni dərdi, eyni bəlanı bizlər bir çox insanlarda görürük, çox təəssüflər olsun. Şəxsiyyət pərəstliyin mənfi tərəfləri qeyd edildi sizin tərəfinizdən. Lakin dövrümüzdə də var, mən şəxsiyyət pərəst deyiləm deyib. Məsəl üçün, müəyyən alim dərəcəsinə çatmış şəxsləri, müəyyən elmi, dini biliklərə olan şəxsləri rahat formada, əsassız, belə deyək ki, tənqidlərə məruz qoya bilirlər və bunu mən şəxsiyyət pərəst deyiləm və ona heç bir bağlılığım yoxdur. Bu adla yerinə yetirirlər. Bu barədə nə deyə bilərsiniz? O məsələ də
mühüm məsələlərdəndir, siz qeyd elədiyiniz məsələ. Belə ki, şəxsiyyət pərəstliyi pisdir, bundan danışdıq. Ancaq bəziləri həqiqətən də öz söz deməyə səlahiyyəti olmadığı bir sahədə, o sahənin hansısa bir mütəxəssisinin əsaslı bir fikrini başlayırlar tənqid eləməyə və o fikri qəbul eləmirlər və cürətli bir şəkildə iradılar bildirirlər. Bir məsələni qeyd edeyim. Bu artıq bu insan ki özünü deyir ki mən azad düşüncəli bir insanam, həqiqətdə bu cür metodu, bu cür yanaşma səhv bir yanaşmadır. Birinci, bir neçə məsələlərə diqqət eləyək. Hər hansı bir sahədə biz dedik ki şəxsiyyət pərəstlik pisdir, azad düşüncə olmalıdır. Hər hansı bir mövzuda tənqidi yanaşma olmalıdır. Bu həm dinin, həm də hər hansı bir ağıl sahibinin qəbul elədiyi bir məsələdir ki, tənqidi mövzulara azad düşüncə ilə yanaşma lazımdır. Ancaq birinci burada nəyə qeyd eləmək istəyirəm? Bir sahədə fikir deyəndə ilk olaraq biz baxmalıyıq ki, o sahədə mənim biliyim nə dərəcədədir. Və mən ki burada bu sözləri deyirəm, bu iradları gətirirəm, fikir bildirirəm. O fikir bildirməyə mənim ixtiyarım çatır yoxsa çatmır? Bu mühüm məsələdir. Nəinki din, hətta qeyri-dini sahələrdə belə bizlər bunun şahidi oluruq. Dini mövzularda məsələn fiqhi mövzular, İslam əhkamı və hüququ çox dərin bir məsələləri ehtiva eləyir. Əqli mövzular kimi rahat insanın düşünüb nəticə çıxardacağı mövzular deyil. Uzun illər təhlillər, oxumalar, tədris nəticəsində insan gəlir fikri mövzularda bir dərəcəyə çatır. Fikri ustadlar, hansı ki biz onlara fəqihlər deyirik, o sahənin mütəxəssisləridir. Bunlar mümkündür bir sahədə bir fikir desinlər, bir hansı mövzu ilə əlaqəli bir bəhs açsınlar. Rahat şəkildə bir də görürsən ki, o sahədə heç bir səlahiyyəti olmayan, təhsili olmayan və təhsili çox aşağı bir həddə olan bir insan rahat cürətli bir şəkildə iradlar edir. Təbii ki, bu irad nə adından olursa olsun məqbul olan bir irad deyil. Çünki insanın o sahədə biliyi və səlahiyyəti çatmaq üçün bir təhsili olmalıdır. Götürək fəlsəfi mövzuları. Fəlsəfi mövzularda fərq eləmir, istər qərb alimi desin, istər şərq alimi demiş olsun. Hər hansı bir fikir mən əgər tənqid edirəmsə, belə deyək, o fikri qəbul etməyib, rədd edirəmsə, yenə də qayıdırıq həmin mövzuya. Mənim səlahiyyətim nə dərəcədədir? Mənim o fikri qəbul etməmək və ya da rədd eləmək biliyim çatır, yoxsa çatmır? Əsas bizim həmən qeyd elədiyiniz şəxslərin problemi oradadır ki, səlahiyyəti olmayan mövzularda tənqid və iradlar bildirirlər. Bəzən mövzu o qədər dərin olur, o qədər dolaşıq olur ki, bunda bir fikir demək üçün haradasa bir 10 dənə bir elmdə bir mütəxəssis olmaq lazımdır. Bu cür fikirlərdə məxsusən rahat fikir demək çox çətin bir məsələdir. Orada bu qeyd elədiyimiz cəhəti də insan riayət eləməlidir. Bir cəhət də var, o cəhət də mühüm bir cəhətdir. Bir var, insan bilmək, müəyyən etmək xatirinə soruşmaq. Bəzi vaxtı var ki, insan təhqir eləmək, tənqid eləmək, yersiz, haradasa qərəzli bir formada yanaşma nəticəsində soruşur. Bu ikisi arasında fərq var. Bir insan hansısa bir azad bir formada fikrini deyə bilər. Deyə bilər ki, bu belə deyirsiniz, məsələn, burada niyə belə oldu? Və də filan alim belə deyir, burada görəsən niyə belə dedi? Bu bəyənilən və məqbul sayılan bir yanaşmadır. Bir də var ki, insan yenə deyirəm səlahiyyəti olmayan bir sahədə tənqid formasında yanaşır və kəskin bir münasibət göstərir. Bu təbii ki, məqbul olmayan, qəbul olmayan bir yanaşmadır. Rəşad müəllim, sizcə totalitar düşüncəni yaradan insanların hamısı psixologiya sahəsində belə deyək ki, mütəxəssisdirmi? Yəni, mən ağlıma belə gətirə bilmirəm ki, bu mənfi strukturlu, mənfi qruplaşmalı məsələləri ortaya gətirən totalitar düşüncəli şəxslər hamısı bir mənalı olaraq insan psixologiyasını bilsin və insan psixologiyası haqda belə deyək ki, biliklərə malik olsun. Belə deyil ki, bu totalitar mühitlərdə olan bu proseslər hamısı psixologiyanı bilən bir rəhbərlər və şəxslər tərəfindən edilir. Bəzilərində həqiqətən bu psixologiyanın nə cür işləməsi və bu psixologiyanın manipulyasiya olunması üçün hansı şərait və amillərin cəm olmasını bunlar bilirlər bəzilərində. Ancaq bir çoxlarında bunlar təbii olaraq baş verir. Hansısa bir cəmdə, bir birlikdə bu bundan əvvəl bir misal göstərdi, musiqi və yaxud da idman fanatlarında baş verən bu qeyri-adekvat hərəkətlər, bu psixoloji manipulyasiya, bunlar təbii olaraq baş verir. Yəni, bunlar işi, o şəraiti yaradırlar və nəticədə psixologiya bunlar bu cür təsir verir. Yəni, hamısında bunlar düşünülmüş və məqsədyönlü şəkildə baş verir. Bizlər sadəcə olaraq bu işlərin psixoloji
gedişatını, psixoloji mexanizmlərini baş veririk və totalitarizm psixologiyası da bunu araşdırma cəhdləri də əsas buna yönəlir. Rövşən müəllim, mən düşünürəm ki, tamaşaçılarda da belə bir fikir formalaşdı. Şəxsən mənim özümdə belə bir fikir formalaşdı ki, totalitar düşüncəyə malik insanların yaratdığı sektorlarda, yaratdığı qruplaşmalarda artıq individual düşüncə tərzi aradan gedir. Artıq kütlənin düşüncə tərzi, kütlənin iradəsi ortaya gəlir. Sizcə bu belədir mi? Yəni, kütlə iradəsi kimi idarə olunurmu? Həqiqətən də hansısa bu qruplaşmada, bu belə deyək, birliklərdə o qədər şəxsiyyətə və insanın individuallığına yönəlmiş o qədər hücumlar olur ki, bu şəxsiyyət tamamilə silinir. Və bir şəxsi, adi şəxsiyyət sözü, individuallıq, fərdiçilik sözü nəyi bildirir? Onu bildirir ki, bu şəxs digərindən özünə məxsus düşüncə ilə, özünə məxsus xasiyyət, xüsusiyyət, davranış, özünə məxsus adət, o rəftarlar bundan fərqlənir. Ona görə deyilir şəxsiyyət, ona görə deyilir fərd, individum kəlməsi də burdan qaynaqlanır. Ancaq bu cür qruplaşmalarda, bu birliklərdə, radikal cərəyanlarda o qədər şəxsiyyətə yönəlik həmlələr olur ki, qeyd elədiyimiz informasiya blokadası, ağlın fəaliyyətinin dayandırılması ilaxır mövzularda o qədər şəxsiyyətə yönəlik həmlələr olur ki, şəxsiyyəti bir fərd digərindən ayıran bütün xüsusiyyətlər gedir. Yerinə o kütləyə, o cəmə xas olan xasiyyətlər gəlir. İradə gedir, yerinə artıq o cəmə məxsus olan bir iradə gəlir. Mən anlayışı aradan itir. Artıq mənim istəyim anlayışı bu şəxsdən götürülür. Artıq mənim düşüncəm anlayışı bu şəxsdən götürülür. Bunun yerinə kütlə nə düşünür? Bunun yerinə o cəmin, o sektanın rəhbəri nə düşünür? Nə iradə edir? Onlar gəlir. Bizlər dövrümüzdə olan bu terrorist qruplaşmalarında, cəmlərində eyni şeyin şahidi oluruq. Bunlar baxıb görürsünüz ki, bu cəmə daxil olandan sonra hər şeyini, bütün şəxsiyyətini silirlər, təzdən yenidən format eləyib, yeni bir şəxsiyyət kimi formalar. Xasiyyətdə hamısı görürsünüz, eyni cürdür. Davranışları eyni cürdür. Eyni jargondan istifadə edirlər, eyni kəlmələrdən istifadə edirlər. Adicənə eyni dil, eyni üslub, eyni adət, eyni davranışa bunları qəlibinə salmaq, bu da özü də totalitar psixologiyanın və manipulyasiyanın amillərindən biridir. Daha asan formasıdır da, belə deyək ki, o da təsir eləyir. O da təsir eləyir. Artıq hər dəfə bunlar baxıb görsən eyni simadadır. Rəftarları, düşüncələri, fikirləri, istəkləri, artıq şəxsiyyət bunlarda yoxdur. Bunlara kütlənin iradəsi hakimdir. Ona görə də bunlarda kütləviliyi, cəm şəklində fəaliyyət və bu amilləri bizim bu düşünürəm ki, Rövşən müəllim, təsir etmənin müəyyən başqa metodlarından biri də onlara ali hədəflərin dırnaq arasında deyim, yaxud da dırnaq arasında deməyim, sırınmasıdır. Yəni ali hədəflərin olduğu onlara belə deyək ki, təqdim olunur. Bunlar ali hədəflər uğrunda hər nə desən etmək mümkündür, ailədən də keçmək mümkündür, müəyyən milli mənəvi dəyərlərdən də keçmək mümkündür, əxlaqi dəyərlərdən də keçmək mümkündür. Hədəf yerini yetirilənə qədər, belə deyək ki, həmin o cəmin, həmin o qruplaşmanın hədəfi yerini yetirənə qədər hər şey məqbuldur. Bəli, bunlarda belə bir yanaşma olur. Bunlar totalitar psixologiyanın formalaşmasına böyük təsir verir. O da bundan ibarətdir. Eyni 16-cı əsrdə yaşamış Machiavellinin düsturu. Machiavelli özü hökmdar əsərində bu tezisi irəli sürür ki, əsas hər bir şey bir hədəf uğrunda hədəf var, hədəf uğrunda fəaliyyət var və hədəf uğrunda hər növ fəaliyyət məqbuldur. Tək ki, sən o hədəfə çatasan. Hədəfin sənin üçün dəyərlidir, mühümdür, düzdür. O dəyərli hədəfə, o ali hədəfə çatmaq üçün hər bir şey icazəlidir. Hər bir formada rəftar, davranış. Heç bir əxlaqi norma yoxdur. Nə əxlaqi norma, nə ictimai norma, nə ürfi norma. Bunlar heç biri, hər növ qurbanı vermək olar. Bu, eyni Machiavellinin təfəkkürüdür ki, sonradan bizlər bunun başqa formada, bəzi filosoflar, bəzi cəmiyyətlərdə, bəzi ölkələrdə, dövlət strukturlarında bizlər bunu görürük. Diktator rejimlərində bizlər bunu çox şahid olduq. Orta əsrlərdən tutmuş günümüzə qədər. Bunlar üçün hədəf və hədəfə, eyni təfəkkür bu sektalarda, bu cəmlərdə də olur. Hədəf nədir? Məsələn, A hədəf bunlar üçün müqəddəsdir. A hədəfinə çatmaq üçün bunlar hər şey etməyə hazırdırlar. Bu cür bu təfəkkür bunlara gerdilir. Ki, hədəf üçün hər şey etmək. Bu hər şey nə ola bilər? Hər şey ailəni imtina eləmək, ailənin
dağılması bunu eləyəcəklər. Hər şey ola bilsin ki, övlad, yaxınlar, dostlar bunları qurban verilməsi bunu edəcəklər. Günahsız insanların qətli bunu edəcəklər. Körpələrin qətli bunu edəcəklər. Mümkündür ki, bu hədəflər üçün özünü hansısa bir belə deyim, kütləvi ictimai bir yerdə partlatmaq bunu da edəcəklər. Hər bir şeyi bunlar edəcəklər o hədəfə çatmaq üçün. Təbii ki, bu qeyri-məqbul bir şeydir. Hədəf alidirsə, ora gedən vasitələr də ali olmalıdır. Dini yanaşma da biz eyni bunu görürük ki, hədəf üçün ancaq ali hədəflərdən istifadə etmək lazımdır. Bəzi işlər var ki, o işləri edib hədəfə mümkündür tez çatasan. Ancaq o hədəfə çatanda insana uğurlu insan deməzlər, o insana hədəfə çatdı deməzlər. Çünki hədəfin aliliyi vasitənin aliliyini də özündə qorumalıdır. Bizlər dini şəxsiyyətlərin həyat tərzinə baxanda, istər müharibə şəraitində, istər dövləti idarə etmə cəmiyyətdə, alənin içində fəaliyyətlərini bizlər görəndə baxıb görürük, ali hədəfə ancaq ali yollarla gediblər. Peyğəmbərimizin özü müharibələr vaxtı və digər müqəddəs şəxslərin, bizlər hansı hakimiyyətdə olan şəxslərin bizlər davranış formalarında bizlər bunu görürük ki, bəzi düsturları verirdilər. Deyirdilər ki, qocalarla işbiz olmasın, körpələrə həmil eləməyin, suları, içməli suyu zəhərləməyin, ağacları qırmayın, kəsməyin, heyvanlara hücum eləməyin. Çünki bəzi vaxt heyvanları qırırlar ki, acından ölsünlər, suyun qabağını kəsirlər ki, quraqlıqdan ölsünlər. Bu göstərişləri, bu təlimləri bizlər həm Peyğəmbərin, həm də ki, imamların bizlər təlimlərində bizlər bunu görürük. Bunlar hamısı nəyə xidmət edir? Hamısı ona xidmət edir ki, sizlər əgər ali hədəf üçün hərəkət edirsinizsə, ali davranışları da sizlər qorumalısınız. Burada bir mühüm bir məqam var. O mühüm məqam nədən ibarətdir? Bəzi vaxtı, yenə də əvvəldə qeyd elədiyimiz kimi, hamı deyir ki, ali hədəfə ali vasitə ilə getmək lazımdır. Makiavelli düzdür, açıq-aşkar bir cürət eləyib bunu öz kitabında, öz fikirlərində bunu bildirirdi. Çox nadir insanlar bu cür ifadə eləyirlər ki, hər bir vasitədən istifadə edəcəm. Ancaq bunu dildə deyirlər, yox, ali hədəfə ali yolla gedirik. Ancaq əməldə baxıb görürük ki, qeyri-məqbul yollardan da istifadə, çirkin vasitələrdən də istifadə edirlər əməldə. Yəni, deməli, burada sözündən başqa əməlinə də baxmaq mühümdür. Çox sağ olun, Rövşən müəllim, dəyərli fikirlərinizə görə. Minnətdarıq sizə. Yenidən çox təəssüflər olsun ki, verilişimiz sona çatır. Verilişimizin bu məqamında qeyd etmək istəyərdim ki, globaltv@gmail.com ünvanını yazmaqla Rövşən Abdulloğluna öz suallarınızı ünvanlaya bilərsiniz və elektron ünvanımızla bərabər Global TV-nin Facebook səhifəsində öz suallarınızı Rövşən müəllimə ünvanlaya bilərsiniz. İzlədiyinizə görə təşəkkür edirik. Sağ olun, salamat qalın.